Salam əziz tələbələr. CFI proqramının Portfolio Management mövzusuna xoş gəlmisiniz. Bu mövzunun bu hissəsində investisiya və portfolio management yanaşmasından, portfolio management prosesinin mərhələlərindən, investorların tipləri və xarakteristikalarından və pensiya fondlarından danışacağıq. Mövzuya keçməmişdən əvvəl gəlin bu misala diqqət yetirək. Gördüyünüz qrafikdə Enron şirkətinə və S&P 500 indeksinə 1990-cı ildə olacaq investisiyanın 2000-ci ilin sonuna doğru nə qədər gəlir qazanacağını, nə qədər dəyər qazanacağını görə bilərik. Enron şirkətinin təxminən ediləcək 1 dollarlıq investisiya 16 dollarlıq dəyərə yüksələ bilərdi. S&P 500 indeksinə ediləcək investisiyada öz növbəsində 1 dollardan 4 dollar səviyyəsinə ekstra data idi. Amma biz burada belə deyək, bu qrafikin başqa bir xüsusiyyətini də görürük. Görürük ki, Enron şirkətinin dəyər dəyişməsi S&P 500-ə nisbətən daha volatile, daha dəyişkəndir. Bunun da sonrakı nəticələri olmuşdur. Yəni bildiyiniz kimi, Enron şirkətində fırıldaqçılıq və corporate culture ilə bağlı problemlər yaşanmışdır. Bu problemlər həmin şirkətin 2002-ci ildə belə deyək, bankrupt olmağına gətirib çıxartmışdır. Bu da individual stokların, individual şirkətlərin risklərini göstərir. Və S&P şirkətinin dəyəri isə gördüyümüz kimi çox az dəyişmişdir həmin müddətdə. Bu da S&P indeksinin fərqli, belə deyək, 500-ə yaxın fərqli securities-lərdən, fərqli şirkətlərin stoklarından ibarat olduğundan irəli gəlir. Bu risklər bir-birini müəyyən formada balanslaşdırır və S&P 500 indeksi belə də Endron şirkəti bankrot bankrapt olsa belə çox dəyər itirməmişdir həmin dövrdə. Belə də portfolyo yanaşması investisiyada əsasən bu mövzudan bəhs edir. Portfolyo yanaşmasından görə individual investisiyalara ayrı-ayrılıqda deyil, onlara ümumiyyətlə belə də bir yerdə baxmaq, bir yerdə yanaşmaq lazımdır. Bu yanaşma ümumi portfelin risk return profilini düzəltməyə, yaxşılaşdırmağa köməklidir. Bunun belə deyək, burada əsas riskin azaldırılması nəzərdə tutulur. Bu tullandan istifadə edərək hətta returnu, gəliri eyni səviyyədə saxlayıb riski azaltmaq olar portfolio approachla. Buna bir misal göstərmək istəyirəm. Düşünək ki, A B və 30 şirkətlərindən ibarət portfelimiz var. Bu portfelə biz D şirkətinin stokunu əlavə etmək istəyirik. Deməli, portfolyo perspektivi, portfolyo yanaşması bu portfelə edil əlavə ediləcək yeni security-nin yalnız öz risk və gəlirliliyinə nəzər yetirməklə deyil, onun portfeldə gətirəcəyi dəyişidillərə nəzər yetirməkdən ibarətdir. Yəni həmin portfelin özünün əvvəlki risk variantoru var. Stoku əlavə etməmişdən əvvəl time T deyək, T0 deyək. Bu T0-dan T1-ə, T1-ə olan risk variantor dəyişidillərinə diqqət yetirməliyik. Yəni portfelin yanaşması həmin security-nin özünün belə deyək, risk return-unun ayrı-ayrılıqda yaxşı olmasından bəhs etmir. Həmin securitynin portfelə edəcəyi təsirdən bəhs edir. Bu araşdırmaları ilk olaraq Harry Markowitz etmişdi 1950-ci ilin əvvəllərində. O əsasən riski standard deviation olaraq müəyyənləşdirmişdir. Bu mövzuda belə deyək ilk addımlar atanlardan dır. Standard deviationın portfel yanaşmasında azaldılmasına yönəlmiş, eee, belədiyəyə araşdırmalar aparmışdır. Yəni standard deviationın azaldılması həmin portfelin riskinin azaldılması deməkdir. Bunun üçün də belə bir misala diqqət yetirək. Bir stok düşünək. Qrafikə baxsasınız, return oxu və digərdə də zaman oxuna görək, time. Düşünək ki, bir stokun returnu gəlirin dəyişməsi bucbur olmuşdur. Bu dəyişmənin volatelsini, yəni dəyişkənliyini görürük, riskini görürük və bunu azaltmaq üçün portfel yanaşmasından istifadə eləyə bilərik. Biz bir security tapa bilərik, başqa bir security tapa bilərik, hansının ki returnu, gəlirliyi, yəni bu securitylər neqativ correlate ola bilər. Bunun da qrafiki təxminən bu formada ola bilər və bu iki securitynin A security deyək və B security deyək. Hər birinin ayrı-ayrılıqda gəlliyi və riski var müəyyən formada və bu risklər kifayət qədər deyək yuxarıdır. Amma bir-birindən negatif correlatedlar deyək. Bunların ikisinin birləşməsindən biz yeni bir chart ala bilərik, hansı ki bu nöqtələrin birləşməsindən əmələ gəlir. Bu bu da belə deyək C portfelinə gətirib çıxarır. C portfelinin qiymət dəyişkənliyinə baxsaq və digərlərlə müqayisə edilsək, stabilliyini görə bilərik. Portfelin yanaşması da bundan ibarətdir. Yəni portfel olaraq securitieslərə baxdıqda həmin portfelin belə deyək riskini azaldıb returnunu ya eyni saxlayıb ya artıra bilərik. Bu da nədən irəli gəlir? Həmin securitieslər arasındakı neqativ correlationlardan irəli gəlir. Markowitzin bu ideyasını daha sonra Treynor, Sharp, Mossin və Lintner inkişaf elətdirmişlərdir. Bu da müasir portfolio teoriyaya gətirib çıxartmışdır. Yenə bu da portfelə individual securitieslə deyil, ümumi baxmaqdan bəhs edir və həmin individual security-lərin belə də ayrı-ayrılıqda portfelə olan təsirlərindən bəsdir. Burada bir qrafikə də nəzər yetirməliyik. Həmin qrafik bizə belə deyə standart deviationın portfelin standart deviation dəyişməsini və portfela əlavə olunan stokların sayının correlation-dan danışır. Portfelin və istənilən stokun ə, iki cür riski var. Bunlar idiosyncratic və systematic risklərdən ibarətdir. Idiosyncratic risklər, yəni unsystematic risklər, həmin securityyə və ya portfelin daxilindəki həmin securitiesləri xas olan risklərdir. Bu risklər müəyyən formada fərqli securitieslərdə ya uncorrelated ya negatif correlated. Bu negatif correlationlar securitieslərin sayını portfeldə artırdıqca həmin unsistematik riskin azalmasına gətirib çıxarır. Unsistematik riskin azalması amma sistematik riskə təsir eləmir. Yəni sistematik risk portfeldə qalır, unsistematik risk isə stokların sayı, məsələn, belə deyək, 1-dən 30-a doğru artdıqca ansistematik hissə sıfıra yaxınlaşmağa başlayır və portfelin riski yalnız sistematik riskdən ibarət olur müəyyən bütün digər marketdəki sükürdülləri əlavə etdikdən sonra. Növbəti slaytta diversification ratiodan danışırıq. Diversification ratio həmin diversifikasiyanın effektindən bəhs edir. Diversifikasiyanın effektinə biz baxmaq üçün portfelin özünün riskini, yəni standard deviation-ını, həmin portfeldəki randomla seçilmiş bir security-nin standard deviationına bölürük. Bu bölcü nəticəsində deyək ki, ümumi portfeldə 3 security-miz var. Bu security A, security B və security C-dir. Bunların hər birinin deyək ki 20% riski var. Ümumi portfelin riski isə üçünün belə deyək, üçündən ibarət olan ümumi portfelin riski isə 15%-dir. Birincisi onu izah edim ki, bu necə 15% olur. Bunun biraz daha belə düsturunu növbəti dərslərdə keçəcəyik, amma ora çatmamışdan əvvəl deyim ki, bu 15% aslıdır. Həmin sekyürtlərin ayrı-ayrılıqda risklərindən, yəni bu 20%lərdən, həmin sekyürtlərin hər birinə verilən veylərdən və onların arasındakı correlationlardan. Correlation burada böyük faktordur, hansı ki, onun sayəsində bu risk sadəcə 20% deyil, ə, daha aşağı olmuşdur. Deməli biz burada 15% portfel riskini götürürük, portfel və bunu bölürük, deyək ki, iç içərisindən seçilmiş bir security-ya randomla, məsələn, B security-si, o da 20%ə bərabərdir. 0.75 diversification ratio alırıq. Diversification ratio Diversification ratio istəndən halda 1-dən aşağıdsa, diversification effektini görə bilirik portfelin. Yəni portfelin securities arasında neqativ correlationlar və ya 1-ə bir, yaxın olan pozitiv correlationlar yoxdursa, onun diversification ratio-su 1-dən aşağı olacaq. Amma 1-dən nə qədər aşağı olacaqsa, diversification-ın effekti o qədər çox olmuşdur deməkdir. Ə, bu da burada yazılan texstdə gətirir çıxardır. Ə, daha aşağı diversification ratio, daha yuxarı diversification benefitlər belə deyək, diversifikasiyadan yaranan daha çox xeyir, daha az. Portfeldəki risklərin daha çox azaldılmasına gətirib çıxarır. Bundan başqa, deməliyəm ki, bu portfelin biz indi burada məsələn A, B, C securities-lərinə nəzər yetirdik və düşünəyik ki, hər securitynin A, B və C securities-lə hər security-yə biz eyni dərəcədə, belə deyək, weight verdik, çəki verdik. 1/3 Portfelin içində 3 səhirt var və hər birinin ə, belə deyək, çəkisi 1/3-dür portfelin. Amma bu portfelin 1/3 və ya başqa çəkidə olmağa səhirtlərinin bizə sonsuz sayda portfel yaratma imkanı verir. Yəni biz necə bilərik ki, tutaq ki, ABC səhirtlərini eyni çəkidə verməliyik və hər birinə fəqqli çəkə verməliyik. Bunun üçün optimization metodlarından istifadə olunur. Bunlar daha çox kompüter vasitəsi ilə həyata keçirilir. Həmin o optimization metodları sayəsində hər bir security-yə veriləcək dəqiq weightlər müəyyənləşir. Həmin dəqiq weightləri necə alırıq? Biz həmin proqrama hədəf veririk. Hədəf deyək ki, ya riski minimuma düşməsi olur, ya returnun maksimuma qalxması olur, ya hər ikisinin birlikdə risklə gəlirin birlikdə hansısa formulasına verə bilərik ki, həmin hədəfə çatsın. Bu da həmin 3 security-yə, məsələn, bizim portfeldə olan həmin security-yə müəyyən vəitlər vermiş olacaq. Yəni ən yaxşı, ən optimal portfeli tapmış olacaq hədəf üzrə. Daha sonra bir şey də qeyd etmək istəyirəm ki, portfelin risk siyasəti marketin bazarın normal hallarında daha çox şey yaradır. Yəni bazarda ə, ümumi ə, belə deyək, böhran və ya ümumi tendensiya yoxdursa, bazarın ə, normal hallarında portfelin diversifikasiyası, portfeldəki securities-lərin, səhmlərin fərqliliyini artırmaqla həmin portfeli daha çox dəriskasi eləmək olar və həmin portfeldə an sistematik riski daha çox salmaq olar. Bazarda baş verən ümumi dəyişənlər isə, məsələn, deyək, xadi böhran zamanı portfeldəki sekyuritlər bir-biri ilə daha çox kararlıq odur. Yəni an sistematik hissə riskin an sistematik hissəsinin sistematik hissəsinə olan nisbəti azalmış olur. Yəni sistematik faktor daha güclü rol oynamaya başlayır. Əgər iqtisadiyatımda böhran baş verirsə, S&P stoklarının hamısı bir istiqamətdə, yəni aşağıya doğru hərəkət edir. Hansısa stoklarda baş verən xüsusi risklər onu müəyyən formada saxlaya bilər, amma ümumi tendensiya aşağıdır. Və ümumi tendensiya aşağıdır deyə əvvəl dediyimiz kimi iki qraf düşünün. Bir məsələn, stock price-ı bu formadadır və deyək ki, burdan sonra böhran baş vermişdir bazarda. Digər securitydə ona nisbətən negativlik correlation idi. Amma bazarda böhran baş verdiyi anlarda hər iki security eyni istiqamətdə e, hərəkət etməyə başlayır və bu eyni istiqamətdəki hərəkət correlation-ı, negatif correlation-ı azaldır, correlation-ı artırır. Correlation artdığı müddətdə e, belə desək, gürdilər arası diversification effekti azalmış olur. Gəlin e, bu suala diqqət yetirək. E, portfolios are most likely to provide risk reduction, risk elimination or downside protection. Burada əvvəl onu deyim ki, risk elimination faktoruna nəzər yetirək. Risk elimination riskin tamamilə ortadan qalxması deməkdir. Biz danışdıq ansistematik və sistematik risklərdən. Ansistematik və sistematik risklərdən e, diversifikasiya ansistematik riski sıfıra yaxınlaşdırır, amma sistematik hissəsinə riskin toxuna bilmir. Yəni sistematik riski həmişə portfelin olacaq. Ona görə risk elimination variantı burada düzgün deyil. Downside protection, əvvəl onun izah edim. Downside protection nə deməkdir? Downside protection riskin belə deyək, riski aşağıya doğru limitləmək deməkdir. Yəni portfelin və ya stockun qiyməti deyək ki, 80 dollardırsa, biz downside protection qoya bilərik 70 dollarda və portfelin və ya stoken qiyməti 70 dollardan aşağı düşə bilməz. Yəni 70 dollarda biz bu qiyməti limitləmiş oluruq. Bu da hedging toollarından, hedging alətlərindən istifadə etməklə olur. Bunlar futures və optionlardır. Futures kontraktları və optionlardır bu bunlar haqqında daha ətraflı növbəti mövzularda danışacağıq. Onu qeyd etdim ki, portfel yanaşması downside protection vermir. Downside protection ayrıca hedging to, hedging alətlərindən istifadə etməklə olur. Son olaraq risk reduction qalır əlimizdə. Risk reduction əvvəl də qeyd etdiyimiz kimi riskin azaldılması deyək. Ansystematik və sistematik risk risklərdən ibarətdir portfel və stoklar. Bu hissədə ansystematik hissə ə sıfıra yaxınlaşır portfolio optimizationla, amma sistematik risqe toxunmuruq. Ümumi portfelin riski azalmış olur. Ümumi portfelin riski azalmış olur. Burada cavab A bəndidir. Risk reduction. Portfolios are most likely to provide risk reduction. Gəlin indi bu portfolio management prosesinin mərhələlərindən danışaq. 3 əsas mərhələ var: planlaşdırma, icra və feedback mərhələləri. Planlaşdırma mərhələsi ilə başlayırıq. Bu mərhələdə biz investoru tanımalıyıq. Investoru tanımaq üçün onun gəlir və risk deyə hədəflərinə baxmalıyıq. Investora xüsusi aid xüsusi tutaq ki, halları ola bilər. Məsələn, həmin investora vergi faizləri fərqli ola bilər. Həmin investora aid tutaq ki, öz seçimləri ola bilər. Investor istəmiyə bilər tutaq ki, hər bir industriyasına sigaretə təq ki investisiya eləsin, bu sənayeləri öz portfelinə kənarlamaq istəyə bilər. Investorun time horizonu fərqli ola bilər. Bütün bunları nəzərə alaraq biz IPS Investment Policy Statement qururuq. Bu IPS-in daxilində bütün kriteriyalar olur və bunlardan əlavə bir benchmark olur. Benchmark belə də bizim hədəf portfeldir. Hədəf portfeli ə deyək ki, müqayisə eləmək üçün özümüz öz quracağımız portfelə müqayisə eləyəcəyik, onun return-unu və riskini. İkinci mərhələ icra mərhələsidir, dediyimiz kimi. Bu mərhələdə asset allocation mərhələsi ilə başlayır. Asset allocation dediyimiz, belə deyək, biz müəyyənləşdiririk ki, investisiyaların deyək 50% stoklara, 25% fixed income-a, digər 25% alternativ investimentlərə, derivativləri olacaq. Burada 2 fərqli yanaşma mümkündür: top-down və bottom-up yanaşması. Top-down yanaşması makroiqtisadi analizlə başlayır. E, belə deyək, ümumi makro indikatorlara baxırıq, öz estimationlarımızı, öz forecastlarımızı veririk. Həmin o indikatorlardan sonra industriyanı seçirik, hansı industrilərə investisiya eləmək istəyərik və ya hansı industrilərə daha çox investisiya eləmək istəyə bilərik, digər industriyələrlə müqayisədə. Bundan sonra həmin industriyaların daxilində şirkətləri analiz edib, şirkətləri seçirik. Bottom-up approach-da isə şirkət spesifik olur, yəni şirkətlərə daha çox fokus oluruq və ilk olaraq şirkətlərə fokus oluruq, şirkətə aid belə deyək, şirkəti araşdırırıq. Daha sonra isə portfolio construction gəlir. Portfolio construction bu qurduğumuz portfelin E, faktiki bazarda e, alışlarını yerinə yetirməkdən ibarətdir. Həmin o stokları, fixed income, e, seqyortlərini və alternativ investisiyalar edirik. E, daha sonra feedback mərhələsi gəlir. Bu mərhələdə iki hissədən ibarətdir: portfolio monitoring and rebalancing deyək birinci mərhələ. Bu mərhələdə portfeli təqib etməliyik. E, Portfeldə hansısa dəyişikliklər ola bilər. Məsələn, portfelin e, stoklar portfeldəki stoklar 10% dəyər qazanmış ola bilər və ümumi təq ki dəyər veyti fikstinqam düşdüyü halda ümumi veyti fikstinqamı keçmiş ola bilər. Biz bunu geriyə qaytarmalı ola bilərik. Əgər bizim IPS dəyişməyibsə və bizim də müəyyən limitlərimiz var, həmin limitləri keçə bilmirik. Bu dəyişikliyi, bu 5%-i Bu dəyişikliyi bu mərhələdən sonra edirik. Bu da rebalancing adlanır. Bizim rebalancing üçün başqa bir ehtiyacımız da ola bilər. İnvestorun tələbləri dəyişmiş ola bilər. Yəni biz yeni bir IPS qorumuş ola bilərik bu mərhələdə deyək. Təkcə portfelin özündə hansısa dəyişikliklər olmuş olmaya bilər. İnvestorun spesifik istəkləri ola bilər, yeni istəkləri ola bilər. Biz IPS-i dəyişdirdikdən sonra bunları da portfeldə nəzərə alırıq və ona uyğun rebalancing edirik yenə. Üçüncü bir faktor isə bizim makro belə deyə ekspektasionlarımızın, gözləntilərimizin dəyişməsidir. Və ya şirkət spesifik gözləntilərimizin dəyişməsidir. Əvvəllər yaxşı olacağını düşündüyümüz şirkət haqqında indi daha pis, daha neqativ düşünə bilərik və bu da həmin portfel daxilində bizi yeni çəki, yeni çəkillərə gətirib çıxarda bilər və həmin çəkilləri də biz rebalancing sahəsində nəyib ola bilərik daha sonra performance measurement və reporting gəlir. Performance measurement alt ayda, quarterda və ya hər ilin axırında ola bilər. Performance-ı ölçürük və bunun hesabatını verməliyik qarşı tərəfə. İndi isə pensiya fondları haqqında danışaq. Pensiya fondları əsasən iki yerə bölünür. Defined contribution və defined benefit planları. Adından da məlum olduğu kimi defined contribution hissəsində contributionlar, yəni həmin plana əlavə olan pullar defineddir, yəni aydındır, əvvəlcədən razılaşdırılmışdır. Defined benefit planında isə benefit hissəsi defineddir, yəni o plandan götürəcəyimiz pullar, təqaüd üçün həmin plandan götürəcəyi pullar defineddir, yəni əvvəlcədən aydındır. Defined contribution pension planında işə götürən kontribyusionları, yəni plana verdiyi pulları əvvəlcədən müəyyənləşdirir. Amma həmin plandan götürüləcək pulları heç kim garantiyə vermir. Həmin planın investisiya riskini və investisiya qərarlarını işçi daşıyır. İşçi qərar verir ki, bu investinin onun belə deyək, pensiyası hara investisiya olunacaq və nə qədər risk götürəcək və bunun risklərini və gəlirlərini artıq onun qərarlarından asıldır employer, yəni işçi, işə, işə götürən sadəcə həmin belə deyək, plana qərarlaşdırılmış məbləğdə pul ayırır. Defined benefit pension planında isə bu riskləri işə götürən daşıyır. Yəni işə götürən bənefətləri gələcəkdə işçiyə söz verir ki, bu miqdarda aylıq və ya illik pul götürəcəyi həmin plandan buna uyğun olaraq işə götürən həmin planı müəyyənləşdirməlidir. Yəni həmin planda özü qərar verir ki, hansı risklər olsun, həmin plana illik fərqli məbləğlərdə planın belə deyək, ümumi balansından asılı olaraq fərqli məbləğlərdə pul yatırmış olur. Belə deyək, planın 2 əsas hissəsi olur. Bunlar planın öhdəlikləri və planın əsətləridir. Planın əsətlərini öhdəliklərini ödədiyi də planda surplus yaranır. Həmin o surplus işə götürənə müəyyən ehtiyat yaradır. İşə götürən həmin o ehtiyat, belə deyək, surplus pozitivdirsə, həmin balansa full köçürtmək məcburiyyətində deyil. Amma orada neqativ balans yarandıqda işə götürən həmin o neqativ balansı illər üzrə sıfıra yaxınlaşdırmalı və ya bağlamalıdır və ya surplusa çevirməlidir. Benefitlərin və ya contributionların necə müəyyənləşdiyinə haqqında danışaq. Ə, bunlar işə götürənlə işçi arasında razılaşmadan irəli gəlir və ə, əsas əksər hallarda işçinin iş stajından, həmin iş yerində iş stajından belə deyirəm əvvəldən razılaşdırılmış faizdən və işçinin son maaşından axısı olur. Yəni işçi deyək ki, 100 min 100 min son maaşı var idisə iş yerində axırıncı ilinin və işçi 20 il müddətində həmin iş yerində işləmişdiksə və 2 faiz miqdarında müəyyənləşdirilmişdirsə, bunların hasili, yəni 40 min həmin işçinin illik Ə, gəliri bənfite ola bilər həmin plandan və ya contribution ola bilər həmin plana. İndi artıq bu qarşılıqlı razılaşmadan asılıdır. Ə, bundan sonra əlavə bir məlumat da deyim. Pension planları əsasən bərabərdir ümumi həcm olaraq bazarda 50%-50%-ə təxminən. Planlarda tendensiya defined contribution-ların daha çox artması, artmasına aparır defined benefit tar employer-a həsr edilir. Yəni ansortent əlavə eləyir şirkətin operationlarına və onlar istəyir ki, ödədikləri hissələr dindidən müəyyənləşdirilmiş olsun nəinki gələcəkdə işçinin götürəcəyi hissələr. Ümumi 41 trilyonluq təxminən marketdir və bunun əsas Amerika, İngiltərə və Yaponiyadan ibarətdir. 76%-ni bütün global pension assetlərini bu ölkələr özündə cəmləşdirir. İndi isə investorların tiplərindən və onların xarakteristikalarından danışaq. Investorlar əsasən iki yerə bölünür. Bunlar individual investorlar və institutional investorlardan ibarətdir. Individual investorlar fərqli şəxslərdir, onların fərqli ehtiyacları, fərqli hədəfləri ola bilər. Individual investorların iki tipini düşünək. Bunlardan biri gənc perspektivli işçidir, hansı ki, iş həyatına yeni başlayıb və onun uzunmüddətli iş karyerası olacaq və həmin karyeraya görə pul qazanacaq, maaş qazanacaq və onun investisiya ehtiyacı və həmin o təqaüd puluna və ya gələcəkdəki pullara ehtiyacı illər sonra olacaq. Digər tərəfdən yaşlı bir insanı düşünək, 2 il sonra təqaüdə çıxacaq. Həmin insanın belə deyək, risk götürmə qabiliyyəti azdır həmin insan 2 ildən sonra belə deyək, daha qısa müddətdə investisiya eləyə bilər. Həmin insanın gəlir ehtiyacı ola bilər 2-ci sonra, çünki artıq maaş ala bilməyəcək təqaüdə çıxdığı üçün. Buna görə bu ikisinin fərqli ehtiyacları ola bilər. Defined benefit pension planları haqqında danışdıq. Bu planların ümumi time horizonları uzun müddətli olur. Onların risk tolerance-ı normalda yuxarı olur çünki həmin investisiyalardan qazanılan gəlir üzrə və investisiyanın müddəti uzunmüddətli olduğu üçün həmin gəlir üzrə şirkət sahibi, yəni işə götürən məsuliyyət daşır ki, işçilərə pul ödəsin. Onlar da daha böyük risk götürə bilirlər həmin fondlar sayəsində. İnkomunitləri fərqli ola bilər. Bu İ belə deyək, fondun məcur və ya growing olmağı əsaslıdır. Yəni yeni böyüyən fondlar hansılar ki, yeni işçilər pul, işçilər üçün pullar ödənilir. Həmin işçilər bundan sonra da uzun müddət iş yerində işləyəcəklər və işlədiyi yerdən maaş alacaqlar. Onların təqaidə çıxma belə deyək, təqaidə çıxması daha sonra baş verəcək. Amma məcur fondları götürsək, harda ki, belə deyək, əsas shareholderlar, əsas pensiya sahibləri, təqaüdə çıxmağa yaxın insanlardır. Onların gəlirə ehtiyacı daha tez olacaq, daha yaxında olacaq. Ona görə də inkomentləri daha yuxarı olacaq. Liquiditynin də nə yenə majorityyə görə dəyişir. Liquidity də burada inkomdan əlaqəlidir. Likvidli likvidi daha çox olur o, pensiyaya çıxacaq ana yaxın olan insanların çoxluq təşkil etdiyi fondlardır. Endowmentlar və foundationlar. Endowmentlar əsasən universitetlərin nəzdində olan fondlardır. Həmin fondlar sayəsində məsələn təhsillə bağlı və ya hansısa araştırmalarla bağlı investisiyalar edilmiş olur. Məsələn bir tələbə həmin fond sayəsində təhsilini maliyyələşdirə bilər. Bu fondlar həmin o kvotalar üzrə, digəyi hansısa düşünülmüş məbləğlər üzrə pul ayrılır. Hər il həmin pullar vasitəsilə hansısa tələbələrin təhsilini maliyyələşdirirmiş olur. Foundationlar isə daha çox xeyriyyə məqsədli olur. Bu foundationlar belə deyə hər birinin spesifik məqsədləri olur və bu foundationların və endowmentların ümumi məqsədi pul qazanmaq, pul qazancını stabil və uzunmüddətli saxlamaq və həmin qazancı investisiya eləmək, həmin qazancı öz məqsədləri üzrə xərcləməkdən ibarət olur. Time horizon olaraq bu fondların uzunmüddətli uzunmüddətli belə deyək məqsədləri olur. Risk tolerance-ları yuxarı olur, çünki belə deyək fondun əsədləri davamlı olaraq investisiya oluna bilər və fondun əsədlərindən qırağa gələn gəlirlər həmin o belə deyək, fondların məqsədləri üzrə xəzrlənir. Income needs yenə məqsədlərdən asılı olaraq dəyişir və öhdəliklər götürdüyü ödəniş öhdəliklərinə uyğun olur. Liquidity ehtiyacları isə az olur. Banklara nəzər yetirək. Bankların məqsədi sadə dildə onlara edilən depozitlərlə verdikləri borclar, kreditlər arasında faiz nisbətində qazanc əld etməkdir. Yəni daha yuxarı faizlə, daha çox məbləğdə kredit vermək və daha aşağı faizlə depozit götürmək. Bankların time horizonu short olur. Qısa müddətdə investisiyalarından gəlir götürmək isteyirlər və investisiyaları qısa müddətli olur çünki yenə bu bankların bu banklara qoyulan depozitləri var. Həmin depozitlərin geri çəkilmə müddətləri ansortandır, qeyri-müəyyəndir. O qeyri-müəyyənliyə görə uzun müddətli investisiya elə bilmirlər. Time horizon short olur. Risk tolerance-ları aşağı olur. Çox risk götürə bilmirlər. Income unitləri interest ödəyəcəkləri, interestlərdən, depozitlərə və ümumi belə deyək, operationlarda xərcləri ilə əlaqəli olur. Bu xərcləri və depozitlərə olan interestləri ödəyə biləcəyə qədər income qazanmalı, qazanmalıdır investisiyalarından. Liquiditiləri high olur. Yenə depozitləri ödəyə bilmək üçün yuxarı likvidlik saxlayırlar ki, bankda belə deyək, likvidlik problemi yaşanmasın. Insurance companylər əsasən 2 yerə bölünür. Bunlar ə, property and casualty insurance companylərdir və life insurance companylərdir. Yəni əsas bu ikisi haqqında danışacağıq. Property and casualty insurance şirkətləri, sığorta şirkətləri hansısa əmlakın və ya hansısa hadisələrdən sığortalayır bizi. Life insurance companylər isə həyat sığortasıdır ə bunlar normalda daha uzun müddətli olur. Harda ki property and casualty sığorta şirkətləri daha qısa müddətli olur. Risk tolerance baxımından normalda çox az olur. Çünki bu insurance şirkətlərinin əsətlərinin iki tərəfi var. Yəni onların əsətləri var, liability-ləri var. Bu asset və liability-nin ortasında onlarda surplus olur. Yəni ə, ekstra fondlar olur. Həmin fondları daha riskli belə deyə investisiyalar eləyə bilərlər, amma ümumi portfelin, yəni o əsətlərinin investisiyası daha az riskli, belə deyək, xəstələr olmalıdır. İnkomunitləri az olur normalda. Hə likviditi tələbləri isə çox olur, çünki sığorta şirkətlərinin belə deyək, çıxacaq pullar qeyri-müəyyəndir və tələblər anidən gələ bilər. İnvestisiya şirkətlərinə baxaq. Və İnvestisiya şirkətləri yenə individual investorlar kimi fərqli tələblər və fərqli formalardan ibarət ola bilər. Buna görə həmin investisiya şirkətlərinin time horizonu, riski və income tələbləri individual investorlar kimi fərqli ola bilər, dəyişə bilər. Bunların ümumilikdə likvidliyi isə çox olur. Niyə? Çünki burdan pul çıxarda bilərin individual investorlar və ya şirkətlər aminə potensial ehtiyaclara ödəyə bilmək üçün yuxarı likvidli saxlayırlar. Sovereign wealth fondlar, ə, belə deyək, ə, dövlətin qurduğu fondlardır. Bu fondlar əsasən neftin, neftdən gələn və ya hansısa ə, təbii resurslardan gələn gəlirin daha gələcək nəsillərə ötürməsi və və ya həmin gəlirin daha çox pul qazanması və uzunmüddətli pul qazanması üçün qurulan fondlardır. Bizim ölkənin dövlət neft fondu da sorumlu vas fonddur. Bu fondların yenə strukturundan asılı olaraq fərqli time horizon, risk tolerance, income needs və liquidity nitdər olur. Bununla da bu videonun sonuna gəldik. Növbəti dərslə biz ə, asset management sektorundan, industrisinin fərqli cəhətlərindən danışacağıq və mutual fundlardan danışacağıq. Görüşənədək hələlik.